Belə bir sual paylaşmışdıq. Hansı cümlədə nöqtələrin yerinə amma bağlayıcısı artırmaq olar? Sözlərin leksik mənası ilə bağlı bir testdir. E, Cavablara və izahlara baxaq. Sənsasiya gözləyirdik. Outsider liderlə bacarmadı. Outsider son sırada olan deməkdir. Son. Lider isə birinci sırada olan deməkdir. Son sırada olanın birinci sırada olanla bacarmaması adi bir şeydir. Yəni outsider daha zəif imiş ki, son pillədədir. De Lider daha güclü imiş ki, birinci pillədədir. Adi bir şeydir, yəni sensasiya deyil. Biz sensasiya gözləyirdik, amma sensasiya baş vermədi. Outsider liderlə bacarmadı. Biz bura amma sözünü artıra bilərik. Deməli düzgün cavab olur A variantı. Təbii ki, o biri variantlara da baxırıq. Dostum pasifistdir, ədalətli müharibələri də dəstəkləmir. Biz burada amma artırsaq belə olur. Dostum pasifistdir, amma ədalətli müharibələri də dəstəkləmir. Ona görə biz pasifist nədir? Onu bilməliyik. Pasifizm ümumiyyətlə hər cür müharibələri, o cümlədən ədalətli müharibələri də rədd edən, müharibə olmamasını dəstəkləyən bir cərəyandır. Əl yəni, pasifist elə o deməkdir ki, mən ədalətli, ədalətsiz heç bir müharibəni dəstəkləmirəm. Yəni burada amma sözün artırmaq olmur. Yəni bir qarşılaşdırma yoxdur burada pasifistlə ədalətli müharibəni dəstəkləmə məsələsində bir qarşılaşdırma yoxdur. Nazim sentimental adam idi, amma bu hadisə onu da kövrəltdi. Sentimental elə o deməkdir ki, ə, çox tez duyğulanan, çox həssas da, həssas deyək bir sözlə. Deməli, həssas adamın kövrəlməsi qarşılaştırma məzmunlu deyil. Yəni burada mən amma sözünü artıra bilmirəm. Məsələn, burada sentimental yox, rakis, naz, Nazim çox verililik, daş ürəkli biri idi, amma bu xasi onu da kövrətdi. O zaman biz artıra bilərdik qarşılaştırma olardı, amma burada yoxdur. Cavid əsl orator idi, yaxşı nitq qabiliyyəti var idi. E, bu da elə natiq deməkdir. Orator sözünün mənası natiq deməkdir. Natiqin yaxşı nit qabiliyyətinin olması da təbii bir şeydir. Avstraliyada aborigenlər ilə rastlaşdıq. Amma bu yerləri yaxşı tanıyırdılar. Belə deyə bilmərəm. Çünki aborigen elə bilirsiniz ki, yerli əhali deməkdir. Yəni biz Avstraliyada yaşayan yerli əhali, yəni nə deməkdir? Ora sonradan gələn o ingilislər filan yox, yəni əvvəlcədən orada yaşayan insanlar. Biz aborigenlərlə rastlaşırıq, amma bu yerləri yaxşı tanıyırdılar. Niyə artıra bilmirəm? Çünki aborigensə, o yerlərdə yaşayırsa, həmişə də orada yaşayıbsa, bu yerləri yaxşı tanımasında bir ziddiyyət yoxdur. Əksinə, elə e, aborigen olsa, oralara yaxşı tanıyır deməkdir. Deməli mən E variantında da amma sözünü artıra bilmədim. Düzgün cavab oldu A variantı.